Ermi Bərdəyə düşdü. Deməli hamısını bir yerdə saysaq, hardasa bu hardasa yarım saat ərzində 4 dənə mərmi düşdü. Bu top mərmisi, erməni silahlıların artilleriyasının mərmisi və eyni zamanda da bir neçə dənə qrad qurğusunun mərmiləri düşdü. Belə bu deməli Bərdə şəhərinin düz ortasıdır və gördüyünüz kimi burada dövlət strukturları artıq yerindədir və başlayıblar işlər görməyə. Sözsüz ki alaca da olsa panika yaradılıb və sözsüz ki insanlar bura, gördüyünüz kimi bura ticarət mərkəzləridir. Bura bu birinci mərmini düşən yeri hamısı bu ticarət mərkəzləridir. Bax bu heç bir hərbi obyekt, heç bir hərbi müəssisə burada yoxdur. Bu sadəcə olaraq adi bir şəhərin ortasında yerləşən belə deyək ticarət mərkəzləri, ticarət yerləri, dükanlardır ki, insanlar burada səhər-səhər alış-verişlərini edirlər və dövlət qurumları necə demişdim ki, artıq gəlib çatıblar yerlərindədirlər və artıq yanğını söndürməklə məşğuldurlar. Bu insanları qoruyurlar ki, insanlara xəsarət, əlavə xəsarət gəlməsin. Ona görə ki, keçən dəfə dediyim kimi erməni silahları necə eləyirlər? Bir dəfə bir yerə vururlar, ondan sonra imkan yaradırlar ki, bura insanlar toplaşsın və yenə də o yeri vururlar ki, daha çox insan tələfatı olsun. Lakin polis nəfərləri, hərbiçilər onu qarşısına alırlar və qoymurlar ki, bu hərəkət təkrar olunsun.